birinci əkinin məhsulları ikincidən az olur. Amma yani biraz arağaç çıxır. Arağaç çıxır, yani alıcılıq da əsas cəmaatın yani ən çox tələbatı, yani alıcı qüvvəsi bu ikinci yani əkinədir. Çünki o elə bir birinci sezon olmadan görə iyun ayında çıxdıqdan görə çox adam ehtiyat edir. 10-15 ton kimi yani ki hektarda yani fərq eləyir. Qarpız əkini may ayında aparılmışdır. Türkiyə sortlarından istifadə etmişik. Əkin deməli iki mərhələdən ibarət olur. Suvarılıb, məhsul sahələrdə boldu. Əsasən yerli bazarlarda və marketlərə təhvil veririk. Məhsuldarlıq deməli 30-40 sentner məhsul götürürük.